Salam. Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bu gün əcəb sandal hazırlayıram. Əcəb sandal üçün mənə lazımdır: ət, badımcan, lobya, soğan, bibər, pomidor, kartoşka, 3 diş sarımsaq, 1 dəstə də keşniş. Ətin üzərinə duz, istiot sarı kök töküb yaxşı-yaxşı qarışdırırıq. Əti bir kənara qoyuruq. İndi isə ərzaqlarımızı doğrayırıq. Badımcanları doğradıqdan sonra üzərinə duz tökür, biraz su tökür, qoyuruq acısı çıxmağa. Ərzaqların hamısını bir qaba doğrayır, yığırıq. Çox xırda olmayan şəkildə. Badımcanların acı suyu çıxdıqdan sonra yaxşı-yaxşı yuduq. Yaxşı-yaxşı qarışdırırıq. Ərzaqlarımızın yarısını qazanımızın dip hissəsinə tökürük. Duzluyu və sotladığımız ətləri isə ərzaqların üzərinə düzürük. Ətləri düzdükdən sonra qalan ərzaqımızı da üzərinə tökürük.
Ərzaqlarımızı tökdükdən sonra üzərinə yarım stəkan su tökürük. Kərə yağını qoyub qoyuruq bişməyə. Xörəyimiz hazırdır, nuş olsun.